Salam əziz dostlar, bugün sizə iki təxribatçı barəsində danışmaq istəyirəm. Birinci təxribatçı Rusiya parlamentinin deputatı Vitali Milonov. O deyib ki, Qarabağ vəhşilərə qaldı. Yəni, bizə vəhşi deyir Vitali Milonov. Vitali, kim kimə vəhşi deyir? Biz millət olaraq hələ 14-cü əsrdə dünya mədəniyyətinə dahi nəsimini yetişdirib bağışlayanda, siz Rusiyada hələ batalıqda yaşayırdınız. 15-ci əsrdə Şirvanşah öz sarayının önündə böyük alim eşidirsiniz. Böyük alim 15-ci əsrdə Seyid Yahya Bakuviyə məqbərə tikdirəndə nəinki sizdə hələ alim yox idi. 15-ci əsrdə siz hələ çəlləkdə çimirdiniz. 12-ci əsrdə küçələrində daş döşənmiş sivil Bakı şəhəri yaranda hələ Peterburq yox idi. 18-ci əsrdə hələ yaranacaqdı. Hələ 600 ildən sonra. Amma nəinki Peterburq yox idi. 18-ci əsrə qədər, yəni Pyotra qədər Rusiyada nə bir həkim, nə filosof, nə alim, nə tarixçi, nə şair, nə yazıcı, nə bəstəkar, nə arxitektor, heç nə yoxdur. Kim kimə vəhşi deyir? Vitalik. Amma bu Vitalikin bizə belə təxribatçı sözlər deməyi bizi qorxutmur. Çünki o təxribat kənardan olduğuna görə biz daha da möhkəmlənib, daha da birləşirik. Qorxulu içdən olan təxribatçılardır. Məsələn, özünü jurnalist sayan və televizyoncu sayan adam şəhidlər ailəsində təxribatçılar deyir. Şəhid ailəsində təxribatçı deməyin özü ən böyük təxribatdır. Niyə? Çünki ortalığa belə bir sual çıxır. Bax, bu məqamda, bu anda Azərbaycanda şəhidlər ailəsində təxribatçı demək kimə xoş gələ bilər görəsən və bu adam bunu deməklə kimə xoş gəlmək istəyir? Bu söz ancaq ermənilərə xoş gələ bilər və xoş da gəldi ermənilər bundan istifadə edib bütün günü televizyondakı xəbərlər proqramlarından, sosial şəbəkələrdən əleyhimizə təbliğat aparırlar. Deyirlər ki, Azərbaycanlı şəhidlərinin məzarlarının qədrini belə bilirlər, şəhidlərinin qədrini belə bilirlər. Hətta orada məşhurlar öz şəhid ailələrini təxribatçı deyirlər və burada şəhid ailəsini təxribatçı deyən erməni dəyirmanına su tökür. Orada bir neçə məzar var. Məncə 18 məzar var, səhv edə bilərəm bu rəqəmdə. Amma bu məzarlar yəni ki, başqa yerdə indi bastıracaqlar. Amma o çökəkdə məzarlar, düzdür, yağış yağa bilər, hər yerə də su basa bilər, məzarda su basa bilər. Amma axı məzarlar yüksəkdə olmalıdır, həm də bu şəhid məzarıdır. Ümumiyyətlə, atababadan bizdə məzarlıqlar, həmişə qəbirsanlıqlar yüksəkliyidə olub. Bax, elə şəhidlər xiyabanda yüksəkliyidədir, fəxri xiyabanda yüksəkliyidədir. Amma mənə gələrsə, mənim düşüncəmə görə şəhidlər üçün ayrıca bir məzarlıq salınmalıdır. O Qaradağ rayonunda yer çoxdur, orada bir infrastrukturu olan, işıqlanması olan, ora yol çəkilsin və gözəl bir şəhidlik məzarlığı yaransın. Axı, onlar çiyin-çiyinə verib vırışıb vətən uğrunda can veriblər. Qoy elə orada və yanaşı uyusunlar. Nəinki qohum əqrabələri gedib onları ziyarət etsinlər, millət olaraq gedək ziyarət elə, gələn qonaqları da aparaq o şəhidlik məzarlığına və görsünlər ki, biz vətən uğrunda şəhid olmağı bacarırıq və igidlərimiz də minlərlədir. Amma əziz dostlar, bir də dönmək istəyirəm o şəhidlər ailəsində təxribatçı deyən adama, istəyirəm Nəsiminin bir misrasını deyim. Zahidin barmağın kəssən, dönüb haqdan qaçar. Zahidin barmağın kəssən, dönüb haqdan qaçar. Gəl bu miskin aşığı sərpa soyarlar, yəni dərisin soyarlar ağlamaz. Kim kimə nə deyir? Sən bir dön yüzgüdə özünə bax, bir də o şəhidlərin, igidlərin simasına, gözündəki cəsarətə, üzündəki nura bax. O ailələrə necə təxribatçı deyə bilərsən, utanmırsanmı sən? İnandırım sizə ki, o ailələrə təxribatçı deyənlərin barmağı qapı arasında qalsa vətəni satarlar. O şəhidlər canlarını verirlər, biz onlara borcluyuq, hamımız onlara borcluyuq, millət olaraq da zəfərimiz adına, bugün qürurumuz adına o şəhidlərə borcluyuq. Onların analarına, ailələrinə borcluyuq. Bayraqları bayraq edən üstündəki qandır. Bayraqları bayraq edən üstündəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Və o şəhidlər də torpaq uğrunda öldülər, vətən uğrunda öldülər. Bax, Məhəmməd Akif Ərsoyun bu misralarını anlayan adam, yalnız bu misraları anlayan adam bugün kütləvi informasiya vasitələrinə rəhbərlik elə bilər.
Çünkü bu anda, bu məqamda Azərbaycana milli insanlar lazımdır, milli düşüncə lazımdır. Bu zəfərdən sonra biz yeni millət kimi doğuluruq və ya yeni millət kimi doğulmaq məcburiyyətindəyik. Bu anda bizim milli düşüncəyə və milli insanlarımıza böyük ehtiyacımız var. Təşəkkürlər əziz dostlar, Tanrı sizi qorusun. Thank you.